Damla Nəşriyyatı, 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 84, sual 4. Bu sualımız qruplaşdırma bölməsinə aiddir. Görürük ki, bizə müəyyən ədədlər verilmişdir və bu ədədlər bərabərliyin sağındakı ədədə bərabərləşdirilmişdir. Biz verilən şəkilləri hər hansı bir əməl kimi təsvir etməliyik. Məsələn, birinci şəklimizi çıxma əməli kimi, ikinci şəklimizi vurma əməli kimi təsvir edək və nəticəyə baxaq. 9 çıx 4 bərabərdir 5, 5 vur 3 bərabərdir 15. Bərabərliyin sağındakı ədədi əldə etdik. Eyni qayda ilə 21 və 8 ədədləri 21 azalan 8 çıxılandır. 21-dən 8 çıxdıqda 13 edir. 13 vur 4, ikinci şəklimiz vurma əməlini bildirirdi, bərabərdir. 3 vur 4, 12, 2 yazırıq 1 yadda, 4 vur 1, 4, 1 yadda, 5, 52. Bu bərabərliyimiz də doğru oldu. Eyni qaydanı digər sətrə tətbiq edək. 15 çıx 7, bərabərdir 8. Aldığımız ədədi digər ədədə, yəni 3-cü ədədə vuraq, bərabərdir 16. Bərabərliyimiz doğru oldu. Deməli, birinci şəklimiz çıxma əməlini ifadə etdi. İkinci şəklimiz vurma əməlini ifadə etdi. Birinci ədədimiz azalan, ikinci ədədimiz çıxılandır. Fərqi üçüncü ədədə vurub, bərabərliyin sağındakı ədədə əldə edirik. Eyni qaydanı sonuncu sətrimizə də tətbiq edək və bunun nəticəsində sualı tapaq. 18 çıx 2 bərabərdir 16. 16 vur 5 bərabərdir 6 vur 5 30 0 yazırıq 3 yadda 5 vur 1 5 3 yadda 8 80 sual bərabərdir 80-ə doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.